Bugünkü gündə bəzi sosial şəbəkələrdə böyük problemlərlə üzləşirik. Görürük ki, bəzi müsəlmanlar bütün mövzular haqqında danışırlar. Və bunu kişili və qadınlı edirlər. Görürük ki, bəzi qadınlar kişilərə rəddiyyə verir, bəzi kişilər qadınlara rəddiyyə verir. Həqiqətən də bu acınacaqlı bir durumdur. Müsəlman Allahdan həya etməlidir. Allahdan abır etməlidir. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bu xüsusda buyurub ki, və izə ləm təstəhi fəsnə məşid. Əgər Allahdan utanmırsansa, istədiyini et. Müsəlman Allahdan utanmalıdır. Allahdan həya etməlidir. Bildiyin də, bilmədiyin də danışmamalıdır. Yəni, ona yaraşar əməlləri etməlidir. Ona yaraşar feilləri etməlidir. Yəni, müsəlman tək zahiri ilə kifayətlənməməlidir. Yəni, insanda, müsəlmanda dinin mənəviyyatı da olmalıdır. Yəni, biz müsəlman olaraq bizim zahirimizlə yanaşı mənəviyyatımız da olmalıdır. Yəni, bizim həyabımız, abrımız, ismətimiz olmalıdır. Yəni, bizlər hər məsələyə anında cavab verməməliyik və yaxud dəqiqləşdirmədiyimiz məsələlər haqqında danışmamalıyıq. Yəni, bəzi müsəlmanlar öz qədirlərindən üstə çıxıb müsəlmanlar adından danışırlar. Müsəlmanlar adından üzr istəyən kim, müsəlmanları bütünlükdə aşağılayan kim, yəni belə etmək olmaz. Və yaxud da elə hala salırlar ki, müsəlmanları ümumilikdə bəzi abırsız, həyasız şəxslər aşağılayırlar. Müsəlmanları təhqir edirlər, müsəlmanları söyürlər. Müsəlmanları söyünc obyektinə çevirirlər. Yəni, belə etmək olmaz. Və bunu da edən zahirən İslamla kifayətlənən şəxslərdir. Ona görə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm belə şəxslər haqqında buyurub ki, əgər utanmırsınızsa istədiyinizi edin. Yəni istədiyinizi edin. Sonra Allah sizi cəzalandıracaq. Bu danışdıqlarınıza görə, müsəlmanları bu duruma gətirdiyinizə görə, müsəlmanları aşağıladığınıza görə. Müsəlman Allahdan qorxmalıdır. Müsəlman xeyir söyləməlidir. Xeyir işlə məşğul olmalıdır. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurub ki, Mən kənə yu'minu billahi vəl yevmil əxir fəlyəqul xeyran əvli yasmud. Allah Rasulü buyurub ki, Allaha və ahirət gününə inanırsınızsa ya xeyir söyləyin, ya da susun, yəni ya da lal olun. Yəni, əgər Allaha inanırsansa və ahirət gününə inanırsansa, haqq hesab gününə inanırsansa, ya xeyir söyləməlisən, ya da susmalısan, lal olmalısan. Yəni, bəzi müsəlmanlara baxırıq, yəni, xeyir söyləmirlər və yaxud onlar elə zənn edirlər ki, xeyir söyləyirlər, amma o xeyrin arxasında şərlər yatır, o xeyrin arxasında şərlər var. Allahdan qorxmalısan, ya xeyir söyləməlisən, ya da susmalısan, lal olmalısan. Əgər susmasan, ya qeybət edəcəksən, ya nəmmamlıq edəcəksən, ya söz gəzdirəcəksən, ya boş-boş sözlər ifadə edəcəksən, ya insanlar haqqında yalan şahidçilik edəcəksən, əgər susmasan, amma sussan, salamat qalacaqsan, sussan, izzətli olacaqsan. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm dildən bizi çəkindirib, çəkindirib ki, nə badə diliniz haqqında boş-boş danışasınız. Yəni, buyurub ki, dilinizi tutun, saxlayın, dilinizi qoruyun. Bəzi müsəlmanlara baxırıq, dillərin qorumurlar. Və bu dillərin qorumadıqları üçün müsəlmanlara əziyyət verirlər. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm belə şəxslər haqqında buyurub ki, Ey dilləriylə iman gətirib, qəlblərinə iman daxil olmayanlar, müsəlmanlara əziyyət verməyin. Vallahi, billahi, tallahi, bu danışıqlarınızla müsəlmanlara əziyyət verirsiniz. Hörmətli kişiləri, hörmətli müsəlman qadınları aşağılayırsınız. Onlara bu hərəkətlərinizlə əziyyət verirsiniz. Vallahi, billahi, tallahi, biz sizin bu hərəkətlərindən əziyyət çəkirik. Sizin bu hikmətsiz danışığınızdan bizlər əziyyət çəkirik. Və sizlər Allah Azza və Cəllənin təmiz, pak
dininə xələl gətirmiş olursunuz. Yəni, insanların gözündə Allahın dini zəif bir duruma düşür. Siz o dini təmsil etdiyiniz üçün, siz elmsiz danışdığınız üçün, siz istənilən mövzuya daxil olduğunuz üçün, siz müsəlmanları sanki bütün müsəlmanlara təmsil edilmiş kimi müsəlmanlar adından üzr istəyirsiniz. Müsəlmanları gülüş obyektinə çevirirsiniz. Və Allahdan qorxun. Allahdan qorxun. Allahdan qorxun ki, Allah Azza və Cəllə sizi bu dünyada da və ahirətdə cəzalandırır.